Salam dəyərli izləyicilərim, mətbəximə xoş gəlmişsiniz. Bugün mən sizinlə yeni bir resept bölüşmək istəyirəm. Bu resept halva reseptidir. Tərkibində un yoxdur. Əvəzinə manlı yarması istifadə etmişəm. Bu təam Türkiyə mətbəxinə məxsusdur və irmik helvası adlanır. Ləzzətlidir, çox gözəldir və hazırlanması olduqca asandır. Sizlər də hazırlamaq istəyirsinizsə, buyurun, mənimlə birlikdə hazırlayın. Öncə şərbətini hazırlayırıq. 1 stəkan süd götürürük, 1 stəkan su götürürük və 1 stəkan da şəkər tozu götürürük. İstifadə etdiyiniz demək, stəkanlar eyni olmalıdır, təbii ki. Və ocağın üzərinə qoyuruq, qarışdıra-qarışdıra. Şəkər tozu həll olunana qədər və çox qaynatmağa ehtiyac yoxdur. Qabacıqlar əmələ gəlib pıqıldamağa başlayanda şərbətimizi ocaqdan götürürük. Yəni hazırdır. Qoyuruq kənara və bir tavaya 100 qram həcmində kərə yağı və yarım su stəkanı həcmində duru yağ əlavə edirik və birlikdə kərə yağı əriyənə qədər qarışdırırıq. Sonra üzərinə bir dolu xrustal stəkanı, bir də yarım xrustal stəkan manlı yarması əlavə edirik və qarışdırmağa başlayırıq. Ocağın həddini orta tuturuq. Yəni, nə vam od olmasın, nə də gür od olmasın. Orta ateşdə qovurmağa başlayırıq. Dayanmadan qovururuq, çünki yana bilər. Hər tərəfə eyni qaydada qovrulsun, rəngi eyni demək dönsün. Ona görə də durmadan qarışdırırıq. Bir də məsləhət bilərdim ki, altı qalın tava götürəsiniz ki, yanmadan gözəl bir şəkildə qovrulsun. Bu hissələri sürətləndirdim, tez-tez keçsin, sizləri bezdirməyim deyə. Amma yenə də qovrulma həddinə diqqətlə fikir verin. Rəngi hələ dönməyib, artıq bu məqamdan sonra görürsünüz ki, manlı yarmasının rəngi bir balaca dönmək üzrədir. Rəngini siz öz zövqünüzdən asılı olaraq qovurma həddinə fikir verə bilərsiniz. Lakin mənə bu cür bu rəng artıq bəs edir. Bu məqamdan sonra artıq şirəmizi əlavə edirəm. Südlü, sulu şirə hazırladığım şirədən. Çömçə-çömçə üstünə əlavə edirəm. Soruşa bilərsiniz ki, şirənin temperaturu nə qədər olmalıdır. Hədsiz soyutmaq da lazım deyil, amma qaynar-qaynar da deyil. Hazırlayırıq, qoyuruq kənara və biz unumuzu qovurma ərəfəsində nə qədər soyuyursa, o qədər bizə bəs edir. Və biz əlavə edirik onun üzərinə, ocağı söndürürük bu məqamdan sonra. Gördüyünüz kimi, öncə duru olur. Və yavaş-yavaş canına çəkdikcə manı yarması şirəni qatlaşmağa başlayır. Və təbii ki, biz tavamızın qapağını örtürük. Çünki manı yarması bilirsiniz ki, şirəni, suyu canına çəkib şişir. Bunun üçün də biz qapağını örtürük yaxşı-yaxşı və qoyuruq dincəlməyə. Yəni, bir növ dəm almağa. Amma ocağın altını söndürürük. Yəni, qazanın, tavanın altını söndürürük ocağı. Və qoyuruq dəmlənməyə. Artıq bizim halvamız hazırdır. Gördüyünüz kimi, bütün şirəni canına çəkdi və halva bu həddə gəldi. Ləzzətlidir. Məsləhət bilirəm. Bizi uşaqlar çox sevir. Xüsusilə də qızım sevir. Hazırlayıb nuş edə bilərsiniz. Videomu bəyəndinizsə, like düyməsinə basın, kanalıma abunə olmağı unutmayın. Videonu qeyd edin, qeyd et düyməsinə toxunaraq öz video listələrinizə əlavə edin ki, itirməyəsiniz. Forma olaraq da iki forma, yəni iki görünüşdə sizə hazırladım, servis görüntüsü. Bu cür də qəlib
şəklində hər hansı bir qabın içərisində çevirə bilərsiniz qaba və ya düz bir şəkildə ənənəvi bizim formamız olan formada da hazırlaya bilərsiniz. Belə, Rəbbim hər birinizin ocağına bol ruzu bərəkət bəxş etsin. Can sağlığı diləyirəm sizlərə, bişirib, düşürüb, nuş eləyəsiniz və hələlik yeni-yeni videolarımda görüşmək ümidilə, salamat qalın mənim dəyərli səyyahlarım.